Və mən növbəti mövzumuzu qeyd edeyim. Növbəti mövzumuz onurğa sütunu fəqərə arası disk yırtıqları haqqındadır. Onların müalicəsi haqqında, əməliyyatsız müalicələr haqqında. Qonağımız Medicare klinikasının vertebroloq manual terapevti Pərviz Əmənovdur. Doktor, buyurun. Hoş gəlmişsiniz. Necəsiniz? Salam, hoş gəldik. Təşəkkür edirəm gəldiyinizə görə. Buyurun, keçin, zəhmət olmasam. Yenə də xoşdur sizi studiyamızda görmək. Bir daha təşəkkürlər. Çox sağ olun. İlk öncə salamlayıram cəmaatımızı, bizim izləyicilərimizi, tamaşaçılarımızı yaxından və uzaqdan. Və əsas mövzudan ibarət bu gün istəyirəm çıxış eləyək. Təbii ki, əgər suallarınız varsa, suallarınızı verə bilərsiniz və ilaxır. Tamaşaçılarımız da yəqin ki, sual vermək istəyirlər. Təbii ki, proqramımız canlı yayımlanır. Əziz tamaşaçılarımız, suallarınız olarsa mövzumuzla bağlı Həkim Altı Xətiş Instagram səhifəmizə yazıb göndərə bilərsiniz. Və başlayaq elə onurğa sütunu deformasiyaları olsun, disk yırtıqları haqqında. Ümumiyyətlə, nə deməkdir, necə yaranır? Bəli, tamamilə doğru buyurursunuz. Bugünkü gün mövzumuz onurğa və onurğa arası disklərdə olan problemlərdən, deformasiyalardan və degenerativ dəyişikliklərdən ibarət olacaq. Bugünkü gündə insanların əziyyət çəkdiyi ən çox yaralı yerləridir desək, biraz səmimi danışsaq, belə olur, yaralı yerləridir. Biz bundan öncəki verilişlərimizdə baş və boyun ağrılarından söhbət açmışdıq. Bu səfər isə tamamilə onurğanın bərpası üçün və onurğada olan xəstəliklərin mövzusundan istəyirəm danışam. Bildiyiniz kimi, onurğada fəqər arası disklərin sürüşməsi və yaxud da qabarmaları, yırtıq deyilən nahiyələri və bu kimi şeylər insanları çox dəhşətli dərəcədə narahat edir. Bugün mən keçən səfər mövzumuzda baş boyun ağrılarından danışdığımda gördüm ki, insanlarımız beldən daha çox şikayət edirlər və artıq mən məcbur oldum ki, yəni digər tərəflərdən də, çünki mövzularımız çoxdur, bilirsiniz, amma bu səfərki mövzumuzda lumbar hissənin və ya döş qəfəsin, istəyir boyun nahiyyəsinin, umu fəqərələrin problemləri haqqında istəyirəm mövzumuzu başlayaq. Mən əgər izazə verirsiniz, burada göstərərəm, biraz anlayışlı formada olsun. Təbii ki, bizim gördüyümüz boyun ümumiyyətlə fəqərənin baş nahiyyəsindən ta ümumiyyətlə fəqərələrin hamısında üç hissədən ibarət olan fəqərələrimizdə boyun nahiyyələri, döş qəfəsi, lumbar nahiyyəsi, sakral nahiyyədə olan problemlər. Bilirsiniz ki, bunların arasında fəqərə arası disklərin 4-6 mm məsafəsi olduqda bunlar zaman-zaman bir az aşağı enərək və ya ətrafa sürüşərək bunlarda degenerativ yox, belə deyək, degenerasiya baş verir. Degenerativ dəyişikliklərin arasında məsafələrin azalması nəticəsində insanlarda sinir sıxıntısı baş verir. Mən bugün izah eləmək istəyirəm ki, bizim bu fəqərələrin hamısında biz bunu əllə üzərindən gəzdirdikdə biz hamısının hansı formada biri-birindən, digərindən yuxarıdır, aşağıdır, böyrə gedibdir, neyiniyibdir, bunların hamısını biz orada əllə də yoxlaya bilirik və manual terapiyanı bilirsiniz ki, mən fizioterapiya şöbəsinin müdürəyəm, yəni bizim Medicare klinikasında və bunların hamısına əl çəkdikdə biz artıq deformasiyaları bilirik. Yəni, uzun illərin, 20 ilə yaxındır işlədiyimiz müddətsə, bunlar artıq bizə bəyan olubdur. Və eyni zamanda fəqərələr arasında sürüşmələr olduqda da, eyni zamanda bu sinir sıxıntılarına yol verilir. Bu sinir sıxıntıları hər birisi fəqərə arası disklərin arasından çıxan sinirlərin aşağı nahiyyəyə, özündən aşağı nahiyyələrə ağrıların yayılmasını göstərir. Özündən aşağı nahiyyələrə, nəinki yuxarı. Çox insan elə fikirləşir, deyir, mənim belimdə problem var, amma başıma da vururum. Yəni, beldə olan problem özündən aşağı vura bilər, qalça nahiyyələrinə, çanaq nahiyyəsinə, amma yuxarı ətrafa o qədər fəaliyyət göstərmir. Əgər boyun nahiyyəsində ciddi bir problem varsa, doğrudan da o çiyinlərə, qollara və ilaxır üzü aşağı ta ayaqlara qədər istilik yaya bilən bir proses yaradır. Yəni, bizim praktikamızda bunu göstərib ki, mən boyun qırıcasını düzətmişəm, uzun müddət bir Naxçıvanlı bir xəstəmiz var idi, gəldi. Bir neçə ölkədə olmuşdur. Dedi ki, mən amma ayaqlarımdan qışda mən Vietnamkada gəzirəm, qarda. Paltar giyinir, amma Vietnamka ilə gəzir, ayaq yalın. Səbəbin soruşu dedi ki, müalicə tapa bilmirlər nədir, mənim ayaqlarım yanır. Belimi də müalicə edir, hər şey edir, amma getmir. Biz onu boynun düzəltdik. Boynun düzəldəndən sonra ayaqdakıları həmin o yangılar çəkirdilər.
Bu praktikamızda göstərir ki, deməli boyundan ona sinirə ayaqlara dəxlisi var, amma beldən boyuna yuxarı hissəyən dəxlisi yoxdur. Bu şəkildə ümumiyyətlə sinirlərin nafrijen olması, belə gərgin olmasına təsir qoya bilir, amma birbaşa o yanğını verib, o göynəltini verə bilmir. Boyunda olan həmin o problemlər də, buradakı atlas və atlantın arasında olan sıxıntılar da həmin o damar gərginliklərini yaradır, beyin qan dövranı pozur. Eyni zamanda sinir sıxıldığında baş ağrıları migren ağrılarına qədər gətirib çıxarda bilir. Əgər 5-ci, 4-cü fəqərələrin arasında olursa, o çiyində yüş nahiyələri, yəni göstərdikdə bu pleş nahiyəsi deyirik və onun aşağısında bir balaca burada əsəb sinir sistemlərini körləyir və insan sanki yüklənmiş kimi özünü hiss edir. Amma 5-ci, 6-cı fəqərə arasında artıq yanğılar və yaxud da ki, yük qaldırma kimi, qolun belə digər vaxtı saxlayanda görsünüz ağırlıq əmələ gəlir, yəni dirsəyə qədər problemlər yaradır. Əgər dirsəkdən aşağı əllərə qədər gedirsə, o 7-ci, 8-ci fəqərənin arasıdır və eyni zamanda 6-cı, 7-ci fəqərənin arasıdır ki, onlar əllərdə üyüşmələr, pulti götürürəm deyir, pult düşür əlimdən, saxlaya bilmirəm, stəkan götürə bilmirəm və çay özümə süzə bilmirəm, bu kimi proseslərə gətirib çıxardır. Eləlicə, döş qəfəsində olan problem, əgər 8-ci, 10-cu fəqərə arası mədə, mədə altı vəzi, qara ciyər, öt işləsi kimi xəstəliklər. Məsələn, mədədə görsün, nə yerəm deyir ki, joqa verir, yandırıcı bir şey, maddə gəlir, məsələn, pH çoxalır və boğazıma qədər gəlir. Müxtəlif preparatlarla onu sakitləşdirir, amma səbəbi ortadan qaldırdıqda artıq o problemlər özləri çəkilir. Ona yenə dərmana ehtiyac qalmır. Hər şeyin başında səbəb dayanır. Bilirsiniz ki, dünya səbəb-nəticə qanunu ilə işləyir. Səbəb bu idi ki, nəticəsi də budur. Biz nəticəyə baxırıq həmişə, amma nəticəyə baxmaq lazım deyil. Əslində, baxmaq lazım ki, bunun səbəbi nə idi ki, bu törənibdir, bura gəlibdir. Biz səbəbi ortadan qaldırmaq üçün bu gün burada. Yoxsa mən, siz bilirsiniz, mən reklam xarakterli daşımıram heç bir şeydir. Mən sadəcə olaraq məlumat üçün verirəm ki, insanlar bilsinlər ki, yəni səbəbi orada, hətta həkimlərimizin belə məlumatı yoxdur bu haqda. İnanın ki, yoxdur. Mən müraciətlərdən görürəm. Həkimin özünə başa salıram, deyir, doğrudan. Yəni, bu doğrudan məsələsi o deməkdir ki, həkimin özünün məlumatı yoxdur. Mənə məlumatı belə satır ki, həkimin özünün məlumatı yoxdur bu haqda. Və bütün problemlərin hamısını buradan qaldırdıqda, aradan qaldırdıqda görürük ki, tamamilə məsafələr gedir. Əgər burada lumbar nahiyyədə problemlərimiz varsa, deməli, yoğun bağırsaqda, böyrəklərdə, eyni zamanda çanaq nahiyyəsində olan, belə deyək, uşaqlıqda, yumurtalıqda, folikulların gec yerinməsində, menstruasiyanın pozulmasında və belə deyək, kistaların əmələ gəlməsində, üzr istəyirəm, ereksiyanın pozulmasında, bu kimi şeylərin hamısında lumbar nahiyyəyə düşən problemləri aradan qaldırdıqdan sonra onlar bərpa olunur, tədricən bərpa oluna bilirlər. Və sakral nahiyyənin özündə, qalça nahiyyələrin özündə, məsələn, el arasında belə bir şey var, qomud deyirlər, eşitmiş olarsınız. Məsələn, gedirlər bu vəziyyətdə, uzadırlar insanı, buradan sadəcə olaraq bir barmaqla bunu qaldıraraq, qomucumu götürdürdüm deyə sakitləşdim, elə bir rahatlandım deyə. Bu, el arasında daha çox yayılmış formadır. Əslində, burada gördüyümüz sakral nahiyyədə çox bəsit bir 3-4 dənə burada fəqərə olur, xırda fəqərələr. Yəni, bunlar daşıyıcı bir qüvvə köməkçi kimi, anus dəliyinin 8-vari əzələsinin köməkçi formasında saxlaya bilirlər. Bu, birinci nöqtə fəqərədə buradan başladığı üçün burada bir basma eləyirlər. Yəni, el arasında axı qomuc budur. Burada bir basma eləyirlər, basma nəticəsində biz ona masaj deyirik, yəni vdavilvət eləyirik, basılma nəticəsində qan dövranın bir neçə dəfə, belə bu 2-3 dəfə götürdükdə qan dövranı yaxşılaşdırırlar və burada ağrının simptomları dəyişir. Ağrı simptomları dəyişir. Təbii ki, fəqərədə problem var. Beldə qırıc olsun, sürüşmə olsun və yaxud da ki, hər hansı bir qabarma olsun, bel nahiyyəsində ağrı olur. Və verir qalça nahiyyəsində, yambız nahiyyəsində oturaq sinirə. Və buradakı oturaq sinirdən, həmin indi arxada göstərəcəm, o sinirdən ki, gəlib keçdikdə, bunu buradan basmaqla o sinirlərin ağrılarının simptomlarını dəyişdiyi üçün xəstələrdə bir rahatlanma hiss olunur. Sanki deyişik, görürsünüz, minizə məndə məsələn gözəl bir effekt verdi, məsələn, getdim filan kəs, mənim qomucumu götürdü. Əslində, biz özümüzü alladırıq, yəni o vasitələrdən. Biri gedirlər, yaxsı yapışdırır belin bu nahiyyəsində, biraz qızışdırıcı, biraz istilər filan olsun, bunlar rahat edir. Amma səbəbi ortadan qaldırma demək deyil. Digəri iğnə vurur, onu sakitləşdirir. Fərq eləmir. Yəni, hal təbabatı, ha istəyir, məsələn, kimyəvi preparatlar. İğnə ilə sakitləşdirdin, yoxsa, məsələn, yaxsı yapışdırdın, ya isti qoydun, ya, məsələn, hər hansı bir formada ona bir ağrının simptomlarını dəyişdin. Yəni, bunlar hamısı eyni mövzunu, eyni şeyi daşıyırlar. Amma əsas məsələ fəqərə arasında olan yırtığın nə kimi formasıdır? Yırtığın ortalığa çıxması sonuncu yırtığımızdır bu. Yırtıq, bax, bu qızartı görülən yerlər, qızarılan görülən yerlər, bu, artıq bel qırıcası, yırtığıdır. Və buradakı siniri sinirə sataşdıqda, siniri bastıqda, digər arxasında isə sümük dayandığı üçün siniri bastıqda artıq sinirdə bir ödəm yaranır.
Ruslar ona Vaspaleni deyirlər də, indi el arasında belə tanınır. Və bunu bastıqda artıq bir ödəm yaranır. Bu özü qızarır, bu sinirin özü və ətraf toxumaların hamısında bir ödəm vaspalitinə prosesi olduğuna görə aşağı ətraflarda və bel nahiyyəsində başlayır həmin o ağrılar. Bəzən ön nahiyyədə 4-cü, 5-ci fəqə, L4, L5 dediyimiz lumbar sahədə problemlər yarandıqda ön nahiyyə, ayağın ön nahiyyəsindən başlayır ağırlar və ilaxır gedir. Məsələn, dizin ata bilmir, dizdə bir problem yaranır, ayağın baş barmağından üstündən belə keymələr, uyuşmələr, bu kimi şeylər, yangılar, bu kimi şeylər verir. Amma digərdə, sakral nahiyyələrdə oradan L5, S1-də falan o arxa nahiyyədən verir. Oturaq sinirdən birbaşa ayağın arxa nahiyyəsindən ta tabana və ya çəçələ barmağa qədər, yəni gedir, o xırda barmağa qədər. O ağırlar verir. Bəzən də qabarma olur, qabarma nəticəsində isə həmin o qrijadan öncə qabarma olur. Qabarma nəticəsində isə ancaq belin bu nahiyyələrində, göstərilən bu nahiyyələrdə ağırlar baş verə bilir. Ən ağrısı da elə odur. Qrijada bilirsən ki, ayağım ağrıyır, amma qabarma nəticəsində o onurğanın həmin o yuxarı hissəsində, lumbar nahiyyədə ağırların küt formasında yayılması və sonradan da şiddətə gedir və ilə axır və s. ağırlar daha da möhkəmləşir. Elə isə bugünkü mövzumuzun biri də skarlioz idi. Doktor, istəyirsiniz o mövzumuza keçməmişdən əvvəl bizim bir video görüntümüz var, əziz tamaşaçılarımız. Bəli, buyurun, baxa bilərik. Buyurun, video görüntümüzü izləyin, sonra biz mövzumuza davam edəcəyik. İlk öncə tamaşaçılarımızı nəzərinə çatdırmaq istəyirəm ki, bugünkü dövrümüzün ən ağırlı xəstəliklərdən biri də beldə olan yırtıqlardır. Bel qırjası deyirlər və beldə sürüşmələr, hansı ki, mişeniya kimi el arasında sürüşmələr var. Bəs bu ən ağırlı xəstəliklərdən biridir ki, dövrümüzdə onu əməliyyatla və müxtəlif formalarda fizioterapiyalarla müalicələr alınır. Tamaşaçıları demək istəyirəm ki, bu günləri həmin o xəstəliklərin əziyyət çəkən insanlar bizim klinikamıza, Medicare klinikasına, köhnə günəşlə yerləşən Medicare klinikamıza müraciət edə bilərlər. Tam iynəsiz, dərmansız, əməliyyatsız, ağrısız həyata keçən bir müalicə növüdür. Manual terapiyanın vəzifələrindən istifadə edilərək, eyni zamanda bəzi fizioterapi hərəkətlərdən istifadə edilərək çox yaxşı nəticələr verir inşallah. Bizim müalicə müddətimiz 4-5 seansa əmələ gəlir, yəni 4-5 gün müddətində hər gün 1 saata yaxın müalicə almaq şərti ilə. Bu müddətdə xəstələr özün 1-ci və 2-ci, 3-cü günlərdə özünü tam yaxşı hiss edə bilirlər. Deformasiyaya uğramış onurğa müxtəlif səbəblərdən el arasında osteoxondroz kimi tanınmış xəstəliklərdirlər. Hansı ki, müxtəlif ağırlar verirlər. Yan ətraflarına, yan buz üzərlərinə, budların arxasında, hətta budun ön nahiyyəsində, üç başlı, iki başlı əzələlərin üzərində olan həmin o ağırlar üçün özün biruzə verirlər. Bəzi insanlarda diz oynaq ağırları verir. Yəni, L4, L5-ci fəqərar diskində əgər bir problem varsa, sinir sıxıntısı varsa, uzun müddətdə qaldıqdan sonra dizlərdə ağırlar, oynaqlarda problemlər ortalığa çıxır. Ayaqların baldır nahiyyələrində ağırlar verir, ayaqlarda keymələr, üyüşmələr, gecə yatarkən narahat olmaq kimi proseslər ortalığa çıxır. Və sudurqa kimi deyilən proseslər baş verir, iyişmələr, gidişmələr, yangılar, bəzilərində isti, bu kimi yandırıcı şeylər baş verdiyi üçün bu sinirlə bağlı olan problemlərdirlər. Biz araşdırdıqdan sonra, əgər şəkərli diabet xəstəliyi deyilsə, təbii ki, sinirlə bağlı olan problemləri biz aradan qaldırırıq. Ayaqların qan dövranının pozğuntuluğunda bunları tez aradan qaldırırıq ki, inşallah xəstəmiz bizdən razı geçsinlər. Və əziz tamaşaçılarımız, biz davam edirik. Qeyd edəyim ki, mövzumuz onurğa sütunu xəstəlikləri haqqındadır. Qonağımız Medicare klinikasının vertebrolog manual terapevti Pərviz Əmənovdur. Doktor, biz skaliozda qaldıq onurğa sütunu. Bəli, bizim digər mövzumuzun yarımçılıq qalmış hissəsindən başlasaq, biz evdə körpə uşaqlarımızı, qızlarımızı daha çox inkişaf edən onurğa əyriliklərindən istəyirəm bəhs edək. Deməli, bu gördüyümüz kürək sümükləri, ona lapatka kimi tanıyırlar çox adam, amma kürək sümüklərində diqqət eləmək lazımdır ki, burada simmetriya pozulmuş olmuş olsa, o asimmetrik formada, deməli, əlim birin digərin bu hissədən, əgər imkan varsa, mən onu ayaq üstə göstərim tamaşaçılarımızın.
daha yaxşı nəzərə salaq. Barmaqlarınızı bu hissədən, bu hissədən qoyduqda artıq bunun asimetrik formada birin digərin yuxarı olması, birin aşağı olması artıq bu skaliozun dərəcələrindən xəbər edir. Və eyni zamanda lapatkanın belə deyək, kürək sümüyünün arxasından, altından əlimizi qoyduqda bu nahiyədən belə bu şəkildə göstərsə görəcəyik biri aşağı, biri yuxarıdır. Bunlar digərinə yaxınlaşdığında görək ki, biri aşağı, biri yuxarıdır. Yəni bu kimi əyilmələr verir. Amma xatırladım ki, rentgen çəkildikdə təbii ki, burada rentgendə görəcəksiniz S-vari bir əyriliklər baş verir. Eyni zamanda burada döş qəfəsinin özündə həmin bu vəziyyətdə o əyrilik burada düşə bilir. Bəzən bu sərbəst qabırğa o qədər əyilir ki, sərbəst qabırğa böyrəyi burada sıxa bilir. Ona görə də bunu lazımdır. Bu ancaq yolu odur ki, sərbəst qabırğanı çıxardıb əməliyyat eləmək ki, böyrəyi sıxmasın orada. Başqa cür onlara əməliyyat belə kömək eləmir. Xatırladım ki, tamaşaçılarımıza 16 yaşına qədər körpə uşaqlarda 16 yaşına qədər sümük möhkəmləşənə qədər onlara yüksək səviyyədə kömək eləmək olur. Amma ondan sonra isə istəyir onu tanga qoşasız mümkün deyil. Yəni təbii formada deyirəm, yəni səmimi deyirəm. Onu kim deyirsə sizə gəl düzəldəcəm, bunu götürəcəm, bunu deyəcəm, yalan söhbətdir. Sümük möhkəmləndi, da ondan sonra onu heç kim kömək eləyə bilməz. Və ancaq nə eləmək olar? Deformasiyaları yox, degenerativ dəyişiklikləri həll eləmək olar. Deformasiya artıq uğramışdırsa qabırğalar, yəni qabırğaların formasını bilirsiniz. Qabırğa olduğu şəkildə olmalından ibarət olmayaraq. Deməli, biz sinə nahiyəsində əlimizi belə sürtdükdə görürük. Bir qabırğa görürsünüz ki, altdan belə bir bu formada belə çıxıntı verir və sinə, yəni döşün özündə bir qabarma baş verir. Sanki biri balaca, biri böyük. Anası deyir ki, məsələn, uşaq niyə belədir falan. Döşün altında baxdıqda görürük ki, bir qabarma var, döş qəfəsinin özündə bir sinə sümüyü artıq qabırğanın özü bir çıxıbdır, deformasiya uğrayıbdır. Onun nəticəsində artıq sinənin özünün birini yekə göstərir. Və bunlara biz əl gəzdirdikdə hamısını görürük ki, hansı formada əyilibdir. Əgər 16 yaşından sonradırsa bu deformasiyalar yox, degenerativ dəyişikliklər, yəni məsafələrində olan prosesləri düzəltmək olur. Əgər birinci dərəcədirsə onları birbaşa 2-3 gün müddətində tez bir şəkildə düzəldib təhvil vermək olur. Digər tərəfdən uzun çəkirsə məsələ, əgər çoğundan da 2-ci, 3-cü, 4-cü dərəcədirsə artıq bunlara uzun bir müalicə lazımdır və illərcə bunlar nəzarətə qalar 16 yaşlarına qədər. Mən sizə təşəkkür edirəm ki, mənə bu şəraiti yaratdınız ki, mən insanlara az da olsa buradan bir məlumat verdim. Demək istəyirəm ki, bizim onurğa ilə bağlı olan problemlərimiz daha doğrusu çoxdur, səbəblər də çoxdur. Sadəcə olaraq biz orada bəzi şeylərə biz sataşırıq ki, hansı istiqamətdə biz məlumat verək. Yəni orada bexterif xəstəliklər var, müxtəlif osteoporoz xəstəliklər var, müxtəlif xəstəliklər. Sadəcə olaraq mövzumuza uyğun bu günləri bunu seçdik ki, gələn səfərişi verilişlərimizdə inşallah daha geniş, daha ətraflı və başqa bir proseslərdən də inşallah məlumat verərik. Bugünkü insanların nəzərinə çatdırdığım yeganə xırda olan bir bəsit formada olan müalicə növündən danışdım və müxtəlif xəstəliklərdən məlumat verdim ki, bəli, iynəsiz, dərmansız, əməliyyatsız bizim köhnə günəşli yerləşən Medicare klinikamızda müalicə növlərimiz var. Hətta bizdə Azərbaycanda 2 dənə yerdə olan bir də baseyn, sallanma deyirlər, o suda dartınma formasında öz belə saxlayır, bağlanır və ayaqlarını çəkib verərək o yeganə Azərbaycanda bizim klinikamızdadır ki, biz ondan istifadə edirik, yüksək səviyyədə çox yaxşı effekt verə bilən bir müalicə növüdür. Yəni müalicə usulları haqqında istəyirdim biraz daha geniş. Müalicə usullarımız, xanım, bizdə belədir. Deməli, ilk öncə masajlar var, masaj. Aparatlar da onun üçün də var. Manual terapiya burada əsas götürülür. Yəni mənim öz ixtisasım, öz sənətim. Yalnız xəstə ilə şəxsən özüm məşğul oluram. Yəni o sahədə şəxsən öz əllərim dəyməlidir bu işi. Ancaq özüm görməliyəm, onu digər nəfər görə bilmir. Qalan isə suda dartınmalar və o axır digər xəstəliklərə baxır. Yəni osteoporoz kimi xəstəliklərdə biz artıq o yollara əl atırıq ki, hansı ki sümüklərdə kövrəlik var, qırılmasın, əzilməsin kimi şeylərdə. Yaşlı insanlardırlar, məsələn, onlara başqa bir şey eləmək olmursa da, əlacı biziksə, artıq biz ona müxtəlif öz usullarımızı təklif edirik ki, incitmədən, əzmədən, narahat etmədən, heç bir iynə dərman vasitəsindən istifadə etmədən biz ona yardımcı olaq, həyatın davam edə bilsin. Yəni, heç bir mas sürtmürük, heç bir iynə dərman vurmuruq, heç bir şey. Yəni, tamamilə kimyadan uzaqdır. Tam təbii, Allah nəyi buyurmuşdursa, necə yaratmışdursa, ona çalışırıq ki, o cür olsun. Yəni, siz bilirəm ki, onu, yəni, siz də bilirsiniz ki, mənim səmimi adamım, səmimiyyətimdən də irəli gələn sözlər həmişə deyirəm və çalışmıram tibbi terminlərdən daha çox istifadə edeyim. Buna çalışmamışam heç vaxt. Çünki insanlar həkim deyil.
Tibbi terminleri mən danışaram öz klinikamda, öz həkim yoldaşlarımla. Amma mən çalışıram insanların insan dilində danışaq, xalqımızın dilində danışaq, nənəmizin dilində danışaq ki, nənəmiz bizi başa düşsün, mən nə demək istəyirəm. Müalicənin müddəti haqqında məlumat verərdiniz, nə qədər? Müalicə ən maksimal vəziyyəti çox ağır xəstələrdə 10 gündür, çox ağır xəstə. Hansı ki, məsələn, yataq rejimindədir, məsələn, belə deyək də, bel qırıcası o qədərdir ki, yataq rejimindədir, uzun müddətdir, 2 aydır, 3 aydır yerdədir. Onu mümkündür ki, bir günə, 2 günə yerdən qaldırırıq, yəni sərbəst özü gedib gəlir klinikamıza. Yəni bu cürə təkliflərimiz də var, lazım olan yerlərdə, lazım yerlərə gedirik. Və digər tərəfdən isə adi sıradan bir belə xəstəliklər olanda həftə arası mümkündür müalicələrimiz getsin. 2 gündə olur, 3 gündə olur, 5 gündə olur, yəni bir həftə arası müalicələrimiz gedir ki, insanların vaxtın məhdudiyyətini nəzərə alırıq. Çünki hamı iş adamıdır, heç kimin otobusqa götürə bilmir, deyək ki, bir məzuniyyət götürüb aylarla müalicə gələ bilənlər yoxdur. Və yaxud da ki, qonaq gəlibdir haradansa, məsələn, Rusiyadan və ya digər dövlətlərdən, onlara 2-3 gün vaxt lazım ki, biz ayıraq, tam səmimiyyətlə onu aradan qaldıraq və həyatın davam eləsin. Sonradan, belə deyək, müalicədən sonra yenidən yaranma ehtimalı? Müalicədən sonra hər bir insan özü həkim olmalıdır. Yəni, əgər mən bu səhvlərə yol veribsə və bu yerə gətirib çatdırıbsa, artıq bunu qorumaq onun vəzifəsidir. O səhvləri təkrarlamamalıdır insan. Məsələn, tərləyib soyuğa vermək daimi bizim adətimizdir. Yay vaxtı daha çox olur. Məsələn, görsəz, küləflənicdə deyirlər, skvaznəkdə otururlar, görsən. Tərləyib suyun içindədir, oturub skvaznəkdə buradan bura külək vurur, buradan vurur. Əzələlər gərgilləşir, biraz da gərginləşdikcə də fəqərənin başına biraz da oyun açır. Bizə lazımdır ki, o, həmin o, belə deyək, küləkdən uzaq olsunlar və yaxud da ki, bir balaca həmin tərləyibsə paltarını dəyişsin və yaxud da ki, ağır şeylərə müvəqqəti olaraq girməsin. Və digər tərəfdən də normal həyatını yaşasın. Yəni, iş adamıdırsa, biz də müalicə alacaq, gedəcək işinə. Hər nə işinə baxırsa. İndi ağır fəhlədirsə, gedib ağır işlərlə məşğul olursa, biz də ona məhdudiyyətli veririk. Yəni, biraz sakitləşdirmə olsun, sonra yenidən işinə davam eləyə bilirsin. Skaliozla bağlı bizim suallarımız çoxdur. Siz tamaşaçılarımıza müəyyən dərəcədə izah elədiniz skaliozla bağlı. Yəni, bunun müalicəsində daha çox hansı usullardan istifadə edirik? Daha çox hansı usullardan istifadə edirik? Təbii ki, ilk öncə masaj usulundan. Niyə? Ona görə ki, ətraf əzələlərin, onurğa ətrafı əzələlərin birinci növbədə yumuşalma hissəsi getməlidir. Buna nə inəsək mümkündür. Əgər ataların misalı var, dəmiri isti-isti döyərlər. Biz əvvələ onu istiləndirib yumuşaq formaya salırıq ki, istədiyimiz şəkili ala bilək sümükdə. Biz sümüyü hansı formaya salacaqsa onu ala bilək. Çünki gərilmiş əzələ bizə icazə verməyəcək biz o sümüylə oynamağa, işləməyə. O nöqtəyi nəzərdən biz ilk öncə masajdan başlayırıq, müxtəlif aparatımız var, özümüzün əl işlərimiz var, onları biz gördükdən sonra müxtəlif banka terapiyası, iqla terapiyası, stil terapiyalar, onları elədikdən sonra biraz yumuşalmalar olur, ondan sonra sümüklə biz işimizi görürük. Yəni, tez bir zamanda, əgər birinci dərəcəlisə daha tez düzəldirik, yəni 2-3 gün müddətində həmin o effekti ala bilirik və rengenoloji göstərişlə və yaxud da ki, təbii göz görüləsə, hansı bayaq sizə göstərdiyim kimi, hansı məsafələrdə, nəcə asimetrik formalar var, onların daha tez düzəlməsi və bunlar əyildikdə biləsiniz ki, ayaqların biri uzun, biri gödək olur. Bu, hər bir uşaqda belədir, hər bir insanda belədir. Əgər yuxarıdan əyilmə varsa, deməli, ayağın biri yuxarıdır, biri aşağıdır. Orada 1-2 sant, 1 sant fərq ola bilir. Görsə, bir barmaq, məsələn, məsafədə biri digərindən uzun və qısa olur. Yəni, burada da uşaq yaşlarından asılı, uşaqlarda, böyüklərdə yəni eyni, yanaşma tərzi eynidir, müalicə metodları? Bəli, yanaşma tərzi eynidir. Uşaq körpəliyindən belə olsun, körpəliyindən belə olsun. Əgər, belə deyək, doğuş zamanı uşağı ki, başdan tutub çəkirlər, həmin vaxtı başı çevirirlər, bəlcə də boyunda həmin o sürüşmələr olur. Uzun müddət o uşaq onunla böyüyür və həmin o qığırdaqdırlar o zürənə inkişaf eləyir. Onu bilmirlər, heç kim də bilməyəcək və ana bilmir, obrisi bilmir və ilaxır və s. Uşaq yeni inkişaf elədiksə, deyir, gözündə zəifləmə var, ondan sonra beynə zəif qan gedir, uşağın boyunda problem var. Və biz göz həkimlərlə danışdıqda, mən onlara bir dəfə dedim ki, siz belə bir proses var, deyir, doğrudan mən onu bilmirdim. Mən həmin o həkim özü ki, açqı vurmuşdu gözünə, eynək taxmışdı. Mən ona dedim ki, nə qədər vaxt taxmışsan, dedi, bir ildir. Mən onu düzəldəndən sonra, dedi, mənim gözümə işıq gəldi elə bil. Açqısını çıxartdı, qoydu elə. Dedi, bunu necə eləyirsən? Dedim, budur vəziyyət. Burada həmin o proses baş verir, beynə zəif qan gedir. Göz görməsi burada olduğuna görə, bu kameradır sizin həmin o gördüyünüz gözlərimiz. Amma əslində, beyin arxadan görülən görə, ən çox məsafə ora yaxın olduğu üçün də, həmin orada o proses, bax, bu nahiyyədən girən damarlarımız ki, mən sizə orada qırmızı göstərmişdim, o görmək bu qabiliyyətdə olduğuna görə də orada daha çox məhdudiyyətli yaradır dövrün pozulmasına, gözlərdə biraz zəifləmələr gəlir. Və o mənə bir neçə pasiyyət göndərdi ki, xahiş edirəm, onlara bir dənə əl gəzdim. Mən onu düzəldəndən sonra o öz eynəklərini taxdırdı ki, doğrudan da insanlarda nə qədər irəlləyiş baş verir.
Yəni beynə ki qan getdi normal fəaliyyətdir və salam ağacı sulamısan elə bir inkişaf edir. Bizim son bir dəqiqəmiz qalıb. Son bir dəqiqədə də tamaşaçılarımıza tövsiyələrinizi alardıq sizdən. Tamaşaçılara tövsiyələrim budur ki, ilk öncə əməliyyata, iğniyə, dərmana müraciət etmədən şəxsi adamlardılar hamısı, ağıllı adamlardılar, müasir dövrdür. Əvvəla atalar gözəl deyib ki, nə əkərsən, onu da bisərsən. Bu günləri siz gedib hansısa bir lazımi yerlərə müraciət etmirsinizsə, sabahları siz oradan bir ağır cavab alırsınızsa və yaxud da ki, peşmançılıq çəkirsinizsə, bu heç kimin günahı deyil, yalnız özümüzün günahıdır. Ona görə düzgün ümumana düşmək, hər bir insana Allah şans veribdir. Düzgün ümumana düşün və düzgün müalicə alın. Düzgün müalicə isə, düzgün müayinə isə düzgün müalicə deməkdir. Müalicənin də effekti göz qabağındadır. Gəlin, görün. Təşəkkür edirəm, gəldiyinizə görə. Mən təşəkkür edirəm, çox sağ olun, minnətdaram sizə də, verilişdə dəvət elədiyinizə görə. Bununla neçə dəfədir insanlarımızı maarifləndirirsiniz. Sizlə bizlikdə biz əziyyət çəkir, insanlara başa salırıq. Buna görə sizə minnətdarım, sağ olun. Bir daha təşəkkürlər. Və əziz tamaşaçılarımız, mən bir daha xatırladım ki, qonağımız Medicare Klinikasının vertebrolog manual terapevti Pərviz Əmənov idi. Mən isə sonda hər gün olduğu kimi, əlində gördüyünüz geyimə görə, bir-birindən gözəl geyimləri mənə təqdim elədiyinə görə Lazy Shar mağazalar şəbəkəsinə təşəkkür eləmək istəyirəm. Əziz xanımlarımız və mağazalarda hal-hazırda yeni yay kolleksiyası var. Buyurub müraciət edə bilərsiniz Lazy Shar mağazalar şəbəkəsinə. Bir daha təşəkkürümü bildirirəm. Mən sizinlə sabaha qədər ayrılıram. Sabah yenidən maraqlı mövzularla qarşınızda olacağıq. Sağ olun, sağlamlığınızı həkim işinə etibar edin.